Fevralın 29-u hərbi xidmətə gedmişəm və hərbi xidmət dövrü ərzində Füzuli Şiraz istiqaməti döyüşlərində olmuşam. Füzuli rayonu uğruna gedən döyüşlərdə partlayış nəticəsində tramva almışam. Veloman ahəmdən tramva almışam. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Amal Kərimli bildirir ki, 2-ci Qarabağ döyüşlərində könüllü şəkildə yaxından iştirak edib və bir neçə medalla təltif olunub. Döyüş zamanı düşmən tərəfindən atılan minamyot mərmisi nəticəsində xəsarət alaraq iş qabiliyyətini itirib. Vətəndaş qeyd edir ki, dəfələrlə dövlət qurumlarına müraciət etsə də, qazimizə hələ də köməklik göstərən olmayıb. Daha ətraflı qazimizin öz dilindən eşidək. 2020-ci il sentyabrın 27-sində Cənab Prezidentimiz, Ali Başkomandanımızın verdiyi qismən səfərbərliyinə körünlü olaraq ordu sıralarına daxil olmuşam və ordu sıralarına daxil olduqdan sonra sentyabrın 29-u hərbi xidmətə gedmişəm və hərbi xidmət dövrü ərzində Füzuli Şiraz istiqaməti döyüşlərində olmuşam. Və oktyabr ayının 13-cü Füzuli rayonu uğruna gedən döyüşlərdə partlayış nəticəsində tramva almışam. Veloman ahəmdən tramva almışam. Və sol ayağımın sinirləri və bir də veloman ahəmdə onurğa sütunu zədələnmişdir. Və belimdən ağır bir əməliyyat keçirilmişəm və bu əməliyyat nəticəsində onurğa sütunuma 2 fəqərə çıxarılmışdır. Və onurğa sütunuma 4 dənə implant, yəni fiksator aparatı qoyulmuşdur. Və hal-hazırda mən sol ayağımda sinir zəifliyi yaranmışdır və sol ayağımı da mən çəkə-çəkə yeriyirəm. Bildiyiniz kimi, yəni yerimək qabiliyyətimi yavaş-yavaş itirmək üzrəyəm və mən bu vəziyyətlə əlaqədar VTK, yəni Dövlət Sosial Müdafiə Nazirliyinə müraciət etmişəm. Sənədlərim də burada hal-hazırda göz qabağındadır. Yəni, burada bütün sənədlər var və qospitalın, yəni mərkəzi bir nömrəli baş klinik qospitalın sənədləri var burada məndə və onlara əsasən mən, belə deyim, niqodnu, yəni 3 dənə maddənin niqodnu, yəni yararsız hesab olunuram. Bu maddələr 14B, 26B və 66B maddələrdir və mən may ayının 11-də 50-lik üçün əyan həkim komissiyasına çağırdılar və getdim mənə ora əyan həkim komissiyasına. Həkim komissiyasında olduğum zaman ərzində qarşımda duran 3 nəfər həkim məndən qarşılarında sənədləri var, olarkən məndən bütün xəstəliklərimi soruşdular və mən nə dedimsə onlar mənim sözümü təsdiqlədilər. Və mənlə sözün söhbətin sonunda dedilər ki, 14 gün ərzində sənə cavab gələcək. 14 gündən sonra mənə imtina cavabı gəldi. İndi burada mənə maraqlıdır ki, burada bu sənədlər olan zaman, burada bu sənədlər var, bunlar mənə necə yəni imtina verirlər. Mən hal-hazırda fiziki sağlamlığımı itirmişəm, fiziki qabiliyyətimi itirmişəm, əmək qabiliyyətimi itirmişəm, heç yerdə işləyə bilmirəm. Ailədə ata, ana və mən qalıram, mənəm heç birimizdə işləmir. Dolanışıq mənfi vəziyyətindədir, sıfırın altındadır. Yəni, yaşayış səviyyəsi ümumiyyətlə yox kimi bir şeydir. İmtina olaraq onu bildirdilər ki, yəni xəstəliklə səbəb əlaqəsi olaraq 50-lik təyin olunmur. Yəni bu formada belə 50-liqim təyin olunsun, həyatıma davam eləyim deyə olmasa da məndə. Qıraq, mən haqqım olanı istəyirəm mən. Sonra 10 ildən sonra, 15 ildən sonra mənim uşaqlarım mənə deməsinə ki, ata sən öz haqqın olan niyə görə vaxtında tələb eləməmsin? Axı sən haqqıva görə gedib döyüşmüsən, torpaq bizim torpağımızdır. Biz o torpağa görə gedib döyüşmüşük, canımızdan keçinmişük, keçməyə hazırıq da və yenə də olsa yenə də gedib döyüşərik də. Amma insanın beləncəsinə əzmək olmaz, sındırmaq olmaz. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə, Kərimli Amal Rasimoğlunun əlilliyinin qiymətləndirilməsi ilə bağlı göndəriş 15 avqust 2022-ci il tarixində tibb müəssisəsi tərəfindən əlillik alt sisteminə daxil edilib. Göndərişin səbəbi Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik olduğu üçün vətəndaş Dövlət Tibbi Sosial Ekspertiza rehabilitasiyaya əyani müayinəyə dəvət olunacaq. Mərkəzi Hərbi Həkim Komissiyası tərəfindən təqdim edilən şəhadətnamədə qeyd olunan diaqnoz və hazırki vəziyyətinə əsasən şəxsin əlilliyi ilə bağlı qanunvericiliyə uyğun olaraq müvafiq qərar veriləcək deyə Tural Qurbanov qeyd edib.